Fransa hakimiyyəti davam edən ixtişaşlar səbəbindən Yeni Kaledoniyaya ordu yerləşdirəcək. Bu barədə Fransanın baş naziri Gabriel Attal bildirib. Bildirilib ki, məqsəd Yeni Kaledoniyanın hava və dəniz limanlarını qorumaqdır. Onun sözlərinə görə, hakimiyyət Yeni Kaledoniyada TikTok sosial şəbəkəsinin fəaliyyətinin dayandırılması barədə göstəriş verib. Qeyd edək ki, Fransa parlamentində Yeni Kaledoniyada miqrantların səs verməsi üçün konstitusiyaya düzəlişlər təklif edilib. Bundan sonra etirazlar başlayıb. Nümayişçilər dəfələrlə Fransa hökumətinin yerli əhalinin fikirlərini nəzərə almadan qanunvericilikdə dəyişiklik etməsinin yol verilməz olduğunu bildirib.